Prezident İlham Əliyev ilə İran İslam Respublikasının prezidenti Həsən Ruhani ilə görüş olub. Hörmətli cənab prezident, əziz dostum, Azərbaycandan xoş gəlmişsiniz. Mən çox şadam ki, qardaş ölkə qoşulmama hərəkatının zirvə görüşündə ən yüksək səviyyədə təmsil olunur. Sabah bu önəmli təsisata Azərbaycan sədrini edəcək və çalışacaq ki, 3 il ərzində üz dövlətlərin maraqlarını müxtəlif beynəlxalq tədbirlərdə layiqincə müzakirə edək. Əlbəttə ki, sizin səfəriniz yaxşı fürsətdir ki, iştirakli gündəliyi müzakirə edək və gələcək birgə fəaliyyət üçün tədbirlər edək. Bizim əlaqələrimiz qədim tarixə, ortaq mədəniyyətə əsaslanır. Bugün bu əlaqələr ən yüksək səviyyədir. Biz son bir neçə il ərzində sizinlə 10 dəfədən çox görüşmüşük. Hər bir görüşün böyük əhəmiyyəti var və hər bir görüşdən sonra verilən tapşırıqlar ondan sonra icra olunur. Hesab edirəm ki, iki dövlət arasındakı əlaqələr hal-hazırda ən yüksək zirvədədir. Və təbii ki, bu möhkəm əlaqələr bütün sahələrə müsbət təsir göstərir. Keçən il ticarət dövriyyəmiz 70%-dan çox artmışdır. Bu, hesab edirəm ki, rekord göstəricidir. Bu ilin 9 ayında isə yenə də 45% artır. Şadam ki, bizim birgə icra etdiyimiz Şimal-Cənub nəqliyyat dəhlizi uğurla fəaliyyət göstərir. Keçən il bu dəhliz üzrə 8 dəfədən çox yük daşınmışdır. Bu ilin 9 ayında mənə verilən məlumata görə yük daşımalar 70% artıb. Və sizlə danışdığımız kimi hal-hazırda eyni zamanda Cənub-Qərb nəqliyyat dəhlizi fəaliyyət göstərir. Qarşılıqlı sərmayə borcu, İran texnologiyalar əsasında avtomobil zavodu fəaliyyət göstərdiyi birgə zavodun açılışını qeyd etmişdik. Avtobus istehsalı zavodunun tikintisi ilə əlaqədar indi layihələndirmə işləri aparılır. Neft-qaz sahəsində yaxşı əməkdaşlıq edirik. Eyni zamanda keçən il avqustunda Xəzər dənizinin hüquqi statusunun müəyyən edilməsi həm 5 tərəfli, həm 2 tərəfli əlaqələrimizi daha da möhkəmləndirir. Mədəniyyət sahəsində ənənəvi əməkdaşlıq çox müsbətdir. Yəni elə bir sahə yoxdur ki, biz əməkdaşlıq etməyək və bu əməkdaşlıq nəticədə özünü göstərir və nəticələr də gözə vurur. Və əminəm ki, bugünkü görüş də bizim əlaqələrimizə yeni təkan verəcəkdir. Bir daha xoş gəlin. Xeyli xoş gəlin. Cənab prezident, bugün Azərbaycan dövləti, Azərbaycan xalqının burada qonağı olmağımızdan çox sevinirik. Sizi təbrik etmək istəyirəm. Qoşulmama ölkələr, hərəkatı ilələr, ölkələrin sədirciyi sizə həvala olunur. Çox sevinirik ki, sizin ölkənizdə bu silasın keçirilməsi üçün çox yüksək təşkilatlanma işlər aparılır. Mən çox şadam ki, hər dəfə sizinlə görüşdükdə iki ölkə arasında əlaqələrdə müsbət bir halın, müsbət bir dəyişikliyin şahidi olur. Sizin də qeyd etdiyiniz kimi müxtəlif sahələrdə, o cümlədən iqtisadi, mədəni, elmi və digər sahələrdə bizim əlaqələrimiz çox müsbət irəliləmiş. İki ölkənin əlaqələrinin genişləndirilməsi üçün çox yaxşı iqtisadi əlaqələr vardır və bu hər iki ölkəni sevindirir. Düşünürəm, Azərbaycanda və İranda olan mövcud hakimiyyət və dövlətlər iki ölkənin mənafiyinin, iki ölkənin rifahının və xalqların rifahının qaldırılması üçün yaxşı işlər görürlər və bu sevindiricidir. Mən sizi əmin edirəm ki, İran dövləti və İran xalqı daim Azərbaycan dövləti və Azərbaycan xalqının yanında olub ağ olacaq. Ümid edirəm, bugünkü görüşümüzdə də ki, hər iki tərəfi maraqlandıran mövzular haqqında fikir mövzuləsi yaparaq.